Şəhərin mərkəzi küçələrində quraşdırılması nəzərdə tutulan şam ağacları artıq hazırdır. Şəhərin bir çox yerində şaxta babalar, müxtəlif cizgi film qəhrəmanları və klonları görmək mümkündür. Bu isə ən çox uşaqların diqqətini cəlb edir. Şaxta baba şaxtadır, hayda şəhərin vaxtadır, şaxta baba dünyaya. Çox istəyirəm ben. Bunlardan hansı çox istəyirsən? Var məsələn? Klon var, şaxta baba var. Şaxta baba. Çəkin çəkin, ona görə klon için şaxada oynayırlar. Yeni il gələndə şaxta baba gəlir. Şəhərdə artıq bayram abu havası yaşanır. Bu bayramı ən çox sevənlər isə uşaqlardır. Xoşlayıram ki, yeni ildə hədiyyələr alınacaq, yol qəbəzənəcək, ona görə də yeni ildə çox xoşlayıram. Şəki Dövlət Dram Teatrının aktyoru Əli Balayev Aydın 40 ildir ki, Şaxta Baba rolunda uşaqları sevindirir. 1976-cı ildən bu günə qədər isə Şəki Dövlət Dram Teatrında fəaliyyət göstərir. Baxırsan Şaxta Babaya, əynində cins şal var, ayağında krasovka, belə başındakı papaq Santa Claus'un papağıdır, üzündəki saqqal Şaxta Babanın saqqalıdır. Yəni bəzən onun deyirlər, aha giyinir, bunun deyirlər, elə də ölür. Təbii ki, bu rolun da öz çətinlikləri var. Demək olar 40 illik təcrübəmlə, heç olmasa 400-dən yuxarı tapmaca bilirəm. Heç olmasa qışa aid 30-a qədər şeir bilirəm. Heç olmasa bir 10-a qədər qışa aid mahnılar bilirəm. Yəni Şaxta Baba hər daim hazır olmalıdır. Hər birinizə bol bərəkətli yeni il və xoş bayram əhval-ruhiyyəsi arzusu ilə İlqar Eşiroğlu, Nuran Əskərova, Bəxtiyar Zəkəriyyəbəyli, Şəki.